Yani karşıda artık savaş yeni bir faziye dahil olup siz giriş sözünüzde de dediğiniz gibi halledici bir merhaleye dahil olup ben de bunu giriş sözümde dediğim gibi. Burada en vacip, ben dikkatimi cevap verilen bir mesele oldu ki Zelenski dedi ki artık bizim münasebetlerimiz real müttefiklik seviyesindedir ve 100% mezmun kesmeli. Yani müttefiklik mezmunu kesmeli. Ve ben Ukrayna'ya, Kiev'e çok müdafiye sahasında yardımları nazara tutarak deyir ki, çok eyalı haberlerle kaydırın. Siz de bu ne demektir? Ve nazar alsak ki Biden özü açıkladı ki, Ukrayna'ya bilirsiniz, bu günlerde 1 milyar 850 milyonluk növbəti hərbi yardım paketi açıkladı ve orada patriotların verilmesi nazarda tutulur. Patriot, Emil Bey, düzdür. Strateji müdafiye silahıdır. Belə de yüksek hündürlükte balistik ve kanatlı raketleri esasen vurmak için. Ama nəzərə almaq lazımdır ki, bunu mütəxəssislər bilirlər. Rusiyadan buraxılan veya da ki, Xəzərdən, Qaradənizdən buraxılan raketler, raketlerin qalxma, yüksəliş trayektoriyasında vurulacaqdır. Yani Rusiya ərazisində vurulacaq. Bu, Amerika Birleşmiş Ştatlarının defakto savaşı Rusiya ərazisində keçirilməsinə strateji razılıq verilməsi deməkdir. Müharibənin xarakterinin demirdi. eşitmedim. Halbuki Biden evveler bunu demirdi. Deyirdi biz Bəli. demirdi ki Hatta NATO deyirdi ki, NATO taş atıp başını tuturdu ki, heç bir halda ümumiyyətlə biz bu savaşa karışmayız. evet. İndi artık istənilən siz, mən hərbi mütəxəssis deyiləm, sadece olarak hərbi mütəxəssisləri oxuyuram, dinləyirəm. Onlar deyirlər ki, bu Rusiyadan buraxılan raketler gərək raketin o piket çatana kadar vurulsun. Çünkü o pikten yenende sürati o kadar güçlü olur ki. Onu artık vurmak gayrimümkün olur demek olar ki. Veya da ki çok çetin. Ona göre de raket kalkanda haradan kalkacak? Orada vurulmalı. Demek Rusya'nın hava mekanında vurulmalı. Ve bu bir daha tekrar edilir. Savaşın onsuz da keçirilik doğru. Savaş Rusya arasında keçirilmesi demektir. Ve o hərbi aerodromların Rusya arasında vurulması da bunun bir yoklamasıydı. Ki Rusya bu halda nereye yükselecek? Görürler ki, əlavə bir belə deyək de, argumenti, hərbi argumenti yoxdur, əlavə bir cavabı da yoxdur. Və bunun dalıca da müzakirə olunubdur, siz görəcəksiniz. O sizin dediyiniz o hərbi hücum silahları da veriləcəkdir. Burada söhbət gedir, nədən, nə üçün veriləcəkdir. Bunun ciddi strateji səbəbi var. Çünki Qərbdə belə bir, o cümlədən Ukrayna silahlı qüvvələrində belə bir strateji, hərbi strateji fikir formalaşıb ki, yaza qədər Putin 300 minlik ehtiyat qüvvə hazırlaya və yenidən hücuma keçə bilər. Putin'e bu müddəti verməmək üçün, onu önləmək, qabaqlamaq üçün bu silahlar veriləcək ki, Ukrayna ordusu, Rus ordusu hazır olana qədər Tokmak, Melitopol, Berdyansk istiqamətində Azov dənizinə çıxmaq şərtiylə bir yarma hərəkatı, yəni hərbi əməliyyatı həyata keçirsin, və Zaporojye, Kherson, bütün Kırım qarşı, təbii ki burada Kerç körpüsü də vurulacaqdır, operativ mühasirəyə alınsın. Və Putin geri çəkilməyə məcbur edilsin. Və planın mahiyyəti budur. Buna görə də təyyarələr də veriləcək, Leopard 2 tankları da veriləcək. Ola bilsin ki, təyyarələrin deyək ki, məsələn, Leopard 2 verilməsin, başqa tank verilsin. Ola bilsin ki, F-16 verilməsin, məsələn, Gripen verilsin, yaxud da Slovakiyanın modelləşdirdiyi MiG-29'lar verilsin vesaire. Ama onlara dəqiq bombalar veriləcəkdir. Uzaq mənzilli dəqiq vuran bombalar veriləcəkdir.